Hər kəsə salam. Bu gün sizə Arflem-in 8-ci kataloqunu təqdim edəcəm, qızlar. Kataloq 6-cı ay açılacaq, 25-ci 6-cı aya qədər də davam eləyəcək. E, bu arada birnə çaq vaxtı video çəkmirəm, qızlar. Kanalın reytinqi çox düşüb və e, yalnız e, kanala abunə olan insanlar baxa bilər. Ona görə sizdən like düyməsini basıb e, və həcəmsə bir dənə komment yazmağınızı xahiş edəcəm. Bundan sonra yenidən videolarımıza davam eləyəcəyik. Səhhətimlə əlaqədar olaraq bir neçə vaxt idi ə, video çəkə bilmirdim. Belə eləm siz də qiymətləri görəsiz. Yeni Vault adında ə, məhsullar əmələ gələcək kataloqda və burda nümunə dəstini götürmək olur. Ə, Deməli 4 ədəd nümunə ə, dəst olaraq 2 manata gələcək. Deməli olar ki, bütün ə, məhsulların bir göz kremindən başqa hamısı götürüb sınaqdan keçirmək imkanınız var. Qiymətdə çox qəşəngdir, çünki belə məhsullar nümunə olaraq tək-tək götürsüz 70 qəpikdən götürə bilirsiz, amma burada 50 qəpikdən götürmək olur. Mən ə, şəxsən götürüb proba eləmək istəyirdim ona keçirmək istəyirdim. İlk öncə olaraq Want-un e, birinci məhsulu e, qarşımıza çıxır və bu xüsusi endirimləndir. Necə götürmək olar xüsusi endirimlə? E, Səhifə 4 və 13-ə qədər. Deməli bura qədər baxın bu məhsullardan. İndi hamısını izah eləyəcəm. İstənilən 1 ədəd Want məhsulu götürdüydə toner mist ee 2 dəfə sərfəli qiymətə, yəni 14 manat 20 50 qəpəyə götürmək olur. Nə isə vaxta danışmıram deyə e, tələffüz biraz çətinləşib. ee qiymət pis deyil. Buna oxşar məndə bir ədəd məhsul var. İndi Ermin altında deyil. Yox, budur. Deməli bu keçən il çıxmışdı. E, Optimasın üzü üçün mis idi, amma bunun tərkibi başqadır ee bunun tərkibində C vitaminı var idi. Bunu mən dənizə gedəndə istifadə edirdim və yaxud uşaqları parka aparanda uzun müddətçi havada qaldıqda dərini nəmləndirmək üçün çox gözəl bir şey idi. Bu da ona oxşayan e, məhsuldur, sadəcə tərkiblər fərqlənir. Eyni funksiyanı yerinə yetirir. E, amma bu həm də tonikdir. Məndə olan sadəcə üzü nəmləndirmə məqsədli sprey idi. Bu ikisi birindədir ha bir də məhsullar variant məhsulları, vegan məhsulları çünki e, heyvan mənşəli tərkib olmayan məhsullar axtarırsa variantdan istifadə edə bilər. Bu çox maraqlı bir məhsuldur. Nəyə əvəz eləyir? E, no Age-in üzü üçün olan gidrofil yağını. Mən onu həmişə tərifləyirəm, çox gözəl məhsuldur. Onu əvəzləyicisidir. Tərkibi haqqında məlumatım yoxdur, amma Burda o fotoğum qədərinə göz makiyajını silmək üçün uyğundur. Bio parçalardan formuldu, krem formasındadır. Həssas gözlər və lens taxan xanımlar üçün də uyğundur. Həm makiyajı, həm də üzlədəki çirki təmizləyir. Düzdür, qiymətlər ürək açan deyil. Gördüyünüz kimi 30 manatdır, 29 manat. Amma yeni məhsullarda bilmirəm necə olacaq əç bir haqqında, yəni işlətmədiyim üçün dəqiq məlumatım yoxdur, sadəcə qətaldan oxumuşam məndə. Sonra burda üz üçün maska var. Bu da nəyin əvəzidir qızda? Novegen üz üçün olan maskası var. Tünd göy rəngində ə, sarı qapağlı. Ona oxşayan bir məhsuldur. Gecə üçün ə, maskadır. Üzə vurub yatırıq və səhər durub yuyuruq. Elə bir şeydir. Sonra bu da yüngül krem gəldi spray mus formasında 24 saat nəmləndirmə və Want'un e, əsas e, iş prinsipi dərinin yaxşı nəmləndirilməsidir. Burda nə var? Burada da maraqlı bir məhsul var. Deməli, makiyaj effektli bir məhsuldur. Həm e, highlighter əvəzinə oynayır, həm də primer əvəzinə oynayır. E, həm təkliqdə istifadə edə bilərsiniz bir az e, Necə deyim, rəngi var yaradı yəni, tanala oxşuyan, həm də primer kimi tanaldan əvvəl üzə çəkə bilərsiniz. Necə zəərlidir, haylayter əvəzinə oyunur. O haqda məlumatım yoxdur hələ ki. Və belə bir məhsul bilmirəm hansı firmada görmüşdüm. Arfilimdə mə yeynidir. Belə şariqlərlə, yəni əlinizi kremi toxundurmadan göz ətrafını masaj edərək kremi tətbiq edirsiniz. Maraqlı məhsuldur sadəcə qiymət qiymət haqqında danışmaq istəmirəm çünki bütün fermalarda, bütün hər yerdə qiymət qalxımı var. Hətta mağazalarda, pastarlarda hər şeydə. Ona görə tək ə, firmaları necə deyim, firmalara qarşı danışmağın mənasız yoxdur, hər yerdə qiymət artımı var. Burda dərs cəmi 9 manatdır. Mən ə, bunu hesabladım. Elə tək-tək də alanda 9 manat olur. Əgər sizə lazımdırsa belə də götürə bilərsiniz. Yeni Lavneciosun məhsulları. Bu arada Lavneciosun məhsulları yeniləndi qızlar. İndi növbəti səhifələrdə görəcəksiniz. Və burada da 30 millilik, yəni onsuz da maskalar hamısı 30 millilik olur. Məndə 30 millilik burada nə var, sizə göstərim. Burada heç nə yoxdur. 30 millilik maskalardır. Tək-tək 5 manat 30 qəpi idi. Amma üçünü birlikdə alsaz istərilə üçünü yox hərəsindən birini, yəni 3 ədəd dəst götürsüz, onda 3ü 10 on manat 50 qəpiyə. Bu çox qəşəng qiymətdir. Əgər sizə lazımdırsa və yaxud ə, ətrafınızdan sifariş yığa bilirsinizsə, 3ünü götürdükdə sizə daha sərfəli olacaq. Mən məmnuniyyətlə nar olan nəmləndiricini götürmək istərdim. Maraqlı olardı mənim. Sonra bu da yeni məhsuldur. Bilmirəm hansı kataloqdanı, çünki mən çiyərləli olan nəmləndirici vasitəni görməmişdim, amma burada yenilik yazılmayıb. Bilirəm ki, Hansa kataloqu mən ötürmüşəm. Laklar. Sonra burada yenilik var, iki tərəflidir. Liner. Deməli, bir tərəfi rənglidir, o bir tərəfi qaradır. Maraqlıdır, amma qiymət maraqlı deyil, təbiqətən. Stik. Amma bir ədədi, hansıdır bu? Bilmədim. Sonra éclat weekend çoxdan da endirimdə deyildi. Bu ətir əsl yayın gözəl təravətli ətridir. Məsləhət görərdim 33 manatın aşağı gəlməsini gözləməyə bundan sonra. Sonra əmini ətirlər. Endirimdədir. Bura yeniliklə var Maqdistanda. Min ətri ə, təqdim olunub. Magic Star böyük ə, qiymətli, yəni bahalı ətirlərdən biridir. Ona görə ə, belə test etmək daha yaxşı olardı kim ki istəyirsə. Burada istənlər ikinci iki məhsula endirim var, həm duş gellərində, həm sabunda. Discoverin böyük həcmli duş gelləri endirimdədir. Dişlər üçün olan məhsullar haqqında danışmaq istəmirəm. Günəş üçün olan məhsullar mən Yenə bu il istifadə edirəm son 360-ın e, SPF 30 tərkibli kremi də üz üçün və çox da razıyam. Artıq 2 ildir hər gün istifadə edirəm. Deməli, hələ yarısı durur. 2 il yerə bu il ikinci ildir. Yəni bir məhsul aldıqda 2 il istifadə etmək şansınız var. Buradakı qiymətləri gördüm və e, danışmaq istəmirəm, çox bahadır həqiqətən və dediyim kimi Lavnecer olsun məhsulları yenilənir. İki məhsul sifarişi zamanı xüsusi endirim var. Bu yağlı saçlar üçün olan şampun və kondisioneridir. Quru saçlar üçün olan. Burada yeni məhsullar, saç yağıdır, həm də kəfəyə qarşıdır. Sonram duş jelləri, sabun və yeni məhsul var burada Lavnecer olsun. Yulaf və ərik ilə bədən kremi. Böyük həcmlidir, 200 millidir. femilyalar pisdel qiymətləri yaxşıdır. Kimək lazımdır götürsün qızlar e, kataloqdan e, ucuz nə görsək götürün çünki növbəti kataloqda o qiymətləri görməyə də bilərsiz. Optimas Body-nin məhsullarını mən e, məsləhət görərdim. Düzdür, effekti var, amma vurub yatmaq üçün deyil. Bu məhsulları istifadə etdikdə hərəkətli olmalısınız. Bir az idman eləməlisiniz. Qidanı biraz azaltmalısınız. Xüsusən də çörək və şirniyyatı. Yəni ə, onu vurub uzanım ə, təsir eləyəcək. Xeyr, elə bir şey yoxdur. Qızlar, bu ə, diş şotkası ilə indi istifadə edirəm. Mən çox gözəldir niyə görə? Gördüyünüz kimi ortasında silikon kimi nəsə var. Baxın burda. Və mənim kimi dişi çox ə, bərk sürtən insanlara bu ə, diş fırçası çox gözəldir. Bu həmin bu material nədirsə dişi cızmır, diş ətini incitmir, amma ə, fırçanı dişə çox basdıqda o imkan vermir ki, siz diş ətinizi zədəliyəsiniz, dişi çox sürtəsiz minasını xarab edəyəsiz. Çox maraqlı bir texnologiyadır. Çox xoşuma gəlir. Düzdür, bahadır, amma məndə dəyər. Ə, diş pastasını da sonuncu dəfə yaşıl olanından istifadə etdim, bitirdim onu. İndi Faberlicin məhsulundan istifadə edirəm. Bir gün istifadə etdiklərim haqqında da nə vaxtsa video çəkəcəm. Britanic Arts məhsulları həmişəki qiymətdir. <coughs> Bildirirəm. SAS kraskaları 13.90 həmişəki qiymətlərdir. Helixin məhsulları, ah, Pittapın məhsulları qızlar endirimdədir. Bu məhsullar Həqiqətən işə yarayır. Yəni əgər divarlarınızda problem varsa, quruluq, çatlar və s., bu məhsullar həqiqətən yaxşıdır. Hə, burada birlikdə istifadə. Yox, elə biləm dəst aldadı qiyməti. Dırnağa qulluq vasitələri, əl kremləri yaxşı endirimdədir bu arada. Qaçırmayın. Əvvəl endirimdə Oncolorun məhsulları 2.89 ordu, indi 3.30-dur, amma dəyər buna pul verməyə, mənim çox sevirəm kolleksiyam var. Oy, bu ağzımı qoradım. Eee, sonra Oncolorun tuşları yaxşı qiymətə gəliblər, nəcəbsə bunlarda qiymət qalxımı yoxdur. pomadalar da yaxşı gəlib qızlar, donuq pomadalarıdır bunlar. Ya, deməli burada hədiyyə var, Zevanın maçı silmək üçün vasitəsi hədiyyədir. Necə? Səhifə 76 85-dən 2 məhsulun sifarişi zamanı. Amma fürsəllər bura aidiyyəti yoxdur. Deməli səhifə necədir? 76 85 3 thamara tharadı 85 bura qədər. Deməli, bu səhifəyə daxil olmaqla gördüyünüz bütün səhifələrdən iki istənilən məhsulu götürdüydə, amma buna fürsəllər gözüə aidiyyəti yoxdur. İki məhsulu götürdüydə, onda makiyaj silmə üçün olan vasitə cəmi 10 qəpiyə sizə hədiyyə gəlir. Çox gözəl məhsuldur bəncə, təklifdir. Sonra sınaqdan keçirmək üçün A-dan Z-yə olan SPF 30 tərkibli multifunksiyalı krem tanal 30 qəpiyə təklif olunur. Belə məhsulları götürüb ə, ə, alıcılarınıza hədiyyə verə bilərsiniz ki, həmin hədiyyələrdən siz sifariş qazanacaqsınız, belədir. Sonra tanallar Deməli, e, Aquabos ilısqın, sanalı, quru və normal dəyərlər üçün SPF 20-dir, çox gözəl tanalıdır. Və e, Everlasting Zevanın donuq tanalı bu xüsusən çox yağlı dəyərlər üçün də qızlar. Ayər təkcə hansısa üzünüzün e, -üzün bir bölgəsində yağlılıq varsa, o yağlı dəyər sayılmır. O e, qarışıq dəyər sayılır və bu tanalı sizlik deyil. Bu yalnız çox yağlı dərələr üçündür. Ay, qarışdırdım. Sonra bu məhsul haqqında məlumatım yoxdur, yenilik idi. Tanar əsas, amma ə, stick formatındadır, maraqlı bir şeydir. Zevanın. Bu da yeni haylayterdir. Bunun başqa forması var məndə, çox razıyam, amma bunun rəngi fərqlənir. Gördüyünüz qoldum tanaları çox gözəldir, sadəcə qiymət qiymət çarla çarxa çıxır. Bu məhsul haqqında da məlumatım yoxdur, sadəcə bir şeyə fikir verməli lazımdır ki, burada şeker formasında görünür. Yəni hiss edirsiniz ki, belə bir məhsul gələcək, amma əslində bu boydadır məhsulları alarkən qızlar. Deməli, e, barkodu, baxın, burada barkodu yazılıb. Məsələn, burada barkodlar yazılıb, çünki bilmir, onlara başa salmaq istəyirəm. Barkodu yazırsınız YouTube-a və qarşısından Oriflame sözünü əlavə edirsiniz. Həmin məhsul haqqında vlog çıxır. Və siz o məhsul haqqında e, məlumat götürürsüz. Düzdür? Çoxsu rus dilləri, sadəcə məhsulun heçson belə görünüşü haqqında məlumatınız olur. E, mən ilk E, qeydiyyatdan keçdiyimdə çox məhsullarda səhv eləmişdim. Çünki bu məlumatı mənə verən olmamışdı ki, orada araşdırıb tapmaq olur və həqiqətən çox ziyanə düşmüşdüm elə. E, Sizdə də əgər belə bir məsələ ilə üzləşmisinizsə, hansısa bir məhsulda e, həm e, tərkibində və yaxud e, böyüklüyündə kitiliyində nəsə problem yaşamışsınızsa, kommentlərə yazın, zəhmət olmasa marağaldı mənim üçün. Sonra burda kipliklər üçün super tuş var və tərkibində yağlar var, vitaminlər var. Tuşu götürənə səhv eləmirəmsə, göz qələmi yaxşı endirimdən gəlir. Sonra burda da ıı, aksiya var. Dodaq boyası sifarişi zamanı bu dodaq qələmi rəngsiz qələmdir bu arada endirimdən gəlir. Sonra burda da e, səhifə 90-dan 94-ə qədər. Deməli burdan bura qədər. 2 e, məhsul götürdüydə hər ikinci məhsul sizə endirimlə gələcək. Hər ikisi xeyr. Hər ikinci məhsul endirimlə gələcək. Bu kosmetik haqqında e, kanalımda var video. Çox gözəldir. Mənə çox xoşuma gəlir. Tək bir gözü var. Yəni bir qapağıdır, bir özüdür. Amma e, hara gedirsizsə, e, nə qədər məhsul götürsəz, onun içinə yerləşir. Tutumlu bir məhsuldur. Göz qələmləri endirim deməyə dəyməz onun qiyməti. Mən həmişə istifadə eləyirəm yəcəm hansı rəngidir. Ee, yaş asfalt olub məndə. İndi amma dumanlı boya istifadə eləyirəm. Burada qaşlar üçün turşu yaxşı endirimlə gəlib qızlar 8 manata. Luxian Koleksiyası haqqında danışmaq istəmirəm. Qiymətlər heç kəsin cibinə uyğun deyil. Bu məhsuldan var məndə. Bilmirəm budur, yox bu kremli olandır. Məndə olan gel formatıdır, bu kremlidir. Ee, gel formasını yalnız yağlı dəriləri olan xanımlara məsləhət görərdim. Ümumiyyətlə unisex məhsuldur, kişilər də istifadə edə bilər. Amma kremli məhsulu hər kəsə e, məsləhət görərdim, çünki kremli məhsulun tərkibində sabun azdır və bu dərini yaşlandırmır. Super qiymətə gəlib, heç bir şərti yoxdur. Məncə gözəldir. Sonra istenirən e, katalog oynadıb ümidvaram qiymətləri görürsüz. E, İstərilən 2 məhsul sifariş etdikdə səhifə e, 106-da 109-a qədər. Deməli bura qədər 2 məhsul sifariş etdikdə xüsusi endirimlə gəlir. Hər iki məhsul xüsusi endirimlə gəlir qızlar. Məncə yaxşıdır qiymətlər. Məndə Hal-hazırda bundan istifadə edirəm gecə kremi. 35 yaşından yuxarı xanımlara, ümumiyyətlə 34 e, 33 yaşında insanlar da istifadə edə bilər. Dərimizə qulluq eləyin qızlar. E, 16 yaşından yuxarı e, bütün uşaqlarımız da, böyüklərimiz də Pürskül seriyasından istifadə edə bilərlər. E, ancaq e, yağlı və problemli dəri üçündür. Əgər uşağınızın və yaxud ıı, özünüzün dəriniz qurudusa, normaldursa, bu məhsullar sizə məsləhət görməzdi. Novadi məhsullarını keçirəcəm. Çünki bu ıı, hər kəsi irqiləndirməyən bir məhsullardır. Qiymətlərinə görə tərzə belə çevirəcəm ki, görəsiniz. Burda üz üçün nəmləndirici köhfər ə məndə var. Çoxuza götürüb göstərəcəm. Noves Essens. Bunu ə, qışda, payızda, yazda istifadə edirəm, yayda yox, çünki yağlı dəri məni yayda qıcıqlandırır. Və keçə ətirlərə si ətri. Normal qiymətlər deyən deməyəcəm. Demə, burada hədiyyə var. Eclat nuit qadınlar üçün olan parfüm suyunu sifariş etdikdə əl kremi hədiyyədir. Burada da kişilər üçün olan ətri sifariş etdikdə tərəf sonraşı bəzən endirimləri dilim dolaşdı. Bu ətrin probniki var, məndə qızıl çox dəhşət bir kompozisiyası var. İnsanı heyran elir. Sərzə qiymətinə görə risk edib götürmürəm mən. Bunun kiçik versiyası çıxsa mən məmnuniyyətlə onu sınaqdan keçirmək istəyərəm. Kim şə işlədirsə zəhmət olmasa kommentlərdə yazın, məlumat verin mənə də. Və Eklat mod model yenidən kataloqa qayıtdı. Nə vaxtı idi, yox idi bu kataloqdan mənə elə gəlir ki, çıxardıblar, amma yenidən qayıtdı. Absolut endirimlə gəlib. Ventory yaxşıdır, qiyməti dar, Tuşan qiyməti yaxşıdır. Bunların da qiyməti normaldır. Activel, mən Activel-i Nivea ilə əvəz elədim qızlar. Çünki artıq ikinci Activel-i ki, yarısına satdıqda məhsul ə, yapışqan hala gəlirdi. Ona görə də dəyişdib Nivea istifadə eləyirəm indi. Artıq götürməyəcəm Activel-lərdən. Şarikli gezrantlar, e, atkis bıraqlar endirimdə olacaq. Glecherin dəsti superin superi endirimdədir qızlar. 22 manat 90 qəpiyə. Amma necə? Deməli bu kataloqdan 44 manat 90 qəpiyəlik sifariş etdikdə bir dəsti 22.90-a götürə bilirsiz və həmçinin Elviyə də həmin aksiyadadır. Bu kataloqdan 44 manat 90 qəpiyəlik sifariş etdikdə Elviyəni 19 manat 50 qəpiyə götürə bilirsiz. Sonuncu yaxşı endirimlərdir. Həmişə sonuncu səhifədə dəyinirəm, amma bu dəfə deyilmirəm. E, liner 7 manatlıq qələbi super qiymətdir. Həmişə 10.90-a gəlir və burada da e, tuş 8 manat 60 qəpi normaldır. Yəni yaxşıdır, qiymət görmək lazımdır, götürsün. Bu qədər qızda hələlik.